Sabah rayonunda ümumilli liderin əziz xatirəsinə həsr olunan qan vermə aksiyası keçirilib. Azərbaycan xalqının ümumi lideri, müstəqil Azərbaycan dövlətinin qurucusu, Yeni Azərbaycan Partiyasının yaradıcısı Heydər Əliyevin anadan olmasının 94-cü il dönümü münasibətilə Yeni Azərbaycan Partiyası Səbar rayon təşkilatının təşəbbüsü, Səbar rayon icra hakimiyyəti, Azərbaycan Talassemiya Federasiyası və Mərkəzi Qan Bankının birgə təşkilatçılığı ilə Səbar rayonunda qan vermə aksiyası keçirilib. Rayon partiya təşkilatının bütün üzvləri, rayon sakinləri, gənclər, rayonun bütün idarə müəssisələrinin və rayon ictimaiyyətinin nümayəndələri gün ərzində Yeni Azərbaycan Partiyası Səbar rayon təşkilatının qərargahına gələrək qan veriblər. Ümumilli liderin əziz xatirəsinə həsr olunan bu xeyriyyə aksiyasında 150-yə yaxın rayon sakini iştirak edib. Yeni Azərbaycan Partiyası Səbar rayon təşkilatının sədri, Milli Məclisin deputatı professor Şəmsəddin Hacıyev talassemiya pasientlərinə göstərdiyi xüsusi diqqət və qayğıya görə Azərbaycan Talassemiya Federasiyası tərəfindən fəxri fərmanla təltif olunub. Şalə Bayramlı, Rüqiyə Nəcəfzadə, Aslan Vəli, Səs TV.